Akademiyasında 2-ci Azərbaycan Elm Festivalının açılış mərasimi olub. Tədbirin əsas məqsədi elmin bugünkü nailiyyətlərini geniş ictimaiyyətə tanıtmaq, müasir elmi bilikləri təbliğ etmək, gəncləri elmi fəaliyyətə cəlb etməklə elmi tədqiqat işlərinə marağı artırmaqdır. Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə bildirib ki, elm festivalı ölkə və elm üçün böyük əhəmiyyət daşıyır. Həmçinin elmi nailiyyətlərin təbliğində önəmli yer tutur. Onun sözlərinə görə Milli Elmlər Akademiyasının bütün infrastrukturu dəyişir və bu istiqamətdə akademiya addım-addım irəliləyir. Gənclərimiz elmə bu günləri xeyli həvəs göstərir. Bu özü-özlüyündə göstərir ki, akademiyada magistraturanın yaranmağı özü-özlüyündə bu il 3-cü il biz olaraq qəbul edəcəyik magistraturaya. Bu özlüyündə göstərir ki, Azərbaycan elminə gənclərin marağı artmaqdadır. Bugün Azərbaycan elminin doktrinası qəbul edilərkən 2030-cu ilə qədər Azərbaycanda elmin inkişaf yolları, prioritetləri müəyyən olmalıdır. Onun üçün bugünkü bizim bayram festivalımız da bu addımlarda, bu istiqamətdə böyük bir yenilikdir. Akif Əlizadə bildirib ki, indi əsas problem maddi-texniki bazanın istifadəsini təmin edəcək kadrların yetişdirilməsidir. Tədbirdə çıxış edənlər festivalın Azərbaycan elminin inkişafına və əldə olunan nailiyyətlərin təbliğinə böyük töhfə verəcəyini bildiriblər. Qeyd edək ki, festivalda akademiyanın bütün elmi müəssisə və təşkilatları ilə yanaşı bir sıra ali və orta təhsil müəssisələrinin nümayəndələri də iştirak edirlər. Tədbirə 50 minə yaxın insanın qatılacağı gözlənilir. 2-ci Azərbaycan Elm Festivalı paytaxtla yanaşı Naxçıvan, Sumqayıt, Şəki və Gəncə şəhərlərində keçiriləcək və noyabrın 5-də başa çatacaq. Orxan Məmmədov, Ruslan Cəfərov, CBC.